Məhərrəm ayı bitəndən sonra toy mərasimlərinin sayı artıb. Elə buna görə də Qızıl bazarında canlanma müşahidə edilir. Qiymətlər yaman qalxıb. Onsuz da indi nə aldın, evlənəndən sonra heç nə almayacaqsan. Qızıl vitrinlərinin qarşısında artıq bu söhbətlərə başlanılıb. Vətəndaşlar son zamanlar qızılın qiymətinin artmasından şikayətçidirlər. Hətta bir neçə ay əvvəl satışa qoyulan sadə zinət əşyaları belə bahalaşıb. Bahalıqdır. Mümkün deyil, yaxın durmaq olmur heç nəyə. Almaq istəyirəm, ala bilmirik. Rus qızılı almaq istəyirəm, amma yaxın durmalı deyil. Yüzdən yuxarı deyirlər. Almaq olmur. Qızıl axtarıram, qızılın qiyməti qanı eləmir. Uşa 100 manat, 110 manat, 120-dən yuxarıdır. Tək qızıl üzüklər hazırda 1500-dən 4000 manata qədər qiymətlə təklif olunur. Dəstlərin qiyməti isə 3500 manatdan başlayır. Hazırda daha çox Türkiyə və İtaliya qızılına üstünlük verilir. Satıcılar deyirlər ki, hər gün qiymət bahalaşır. Bu isə nə onlara, nə də alıcılara sərf eləmir. Var, yenə də tələbat var, toy olur. Məcbur qiymət bahalaşıb, amma məcbur millət gəlib alır. Bahalaşıb, yəni keçən aydan, demək olar ki, hər gün bahalaşır. Dünən də bahalaşma oldu, bugün də bahalaşma oldu. Üzü yuxarı gedir, yəni qızılın qiyməti uca pik həddə çatıb. Vətəndaşlar arasında qaşsız dəstlərə üstünlük verənlər daha çoxdur. Yəni daşa üstünlük verməyənlər, mən deyim də, yəni daş istəmirlər, qaş istəmirlər, sadə bir şey, sal qızıl. Sabah bunu aparıb satanda da, yəni qızıl kimi baha olur, amma qaş olanda qaşları çıxılır bunun üstündən. Bunun qiyməti mən sizə deyim, bu 13 qram 600-dür. 1500 manata gəlib çıxır. Satıcıların sözlərinə görə əvvəl kreditlə də almaq mümkün idi. İndi hər gün dəyişən qiymətlər bunu da mümkünsüz eləyir. Əvvəl verirdik kredit. Bir 10 il, 15 il, mən 23 ildir burada işləyirəm. Əvvəl kredit verirdik. İndi verə bilmirik. Çünki günü-gündən qızıl qalxır. O gəlib o həddə çıxanda üçün biz ziyan eləyirik. 2 ay, 3 ay verə bilmirik. Amma belə veririk. Sabah toy, gün verir, sabah toy, bir gün pulun gətirib verirlər, elə veririk. Qeyd edək ki, hazırda bazarlarda ərəb qızılı da satılır. Amma alıcılar arasında buna tələbat azdır. Nərmin Mirvalih qızı, Aylin Rəsulzadə, Vüsal Cəfərov, Ayşən Sərdar qızı, Xəbər Ertəsi.